üç rəngli bayrağı.
solan dünyası sen. Anamın anası sana Azerbaycan. Soğuk dünyası sen, anamın anası sen Azerbaycan. Değerli bizi seyredeyen izleyicilerimiz, her birinizi salamlayıram. Bütün ekran karşısında eyleşip seher seher seherlerini məsələ Dünya TV ilə bu sabahla açan bizim değerlilerimizi. Her birinizi hoş gördük. Bugün çok güzel gündüm. Ona göre de yəqin ki bu enerjini size ötürə biləcəm. Çünkü əhvalım hem çok yüksəkdir. Biz aparıcıların da qonaqları değerli olanda bizim de əhvalı rühəmiz səhər səhər yüksək olur, gözəl olur. Baxmayaraq ki səhərdir, baxmayaraq ki biz efirdən də öncə hazırlaşırıq yəni efirimizə, amma əsas odur ki gümrahıq və əhvalı rühəmiz çox gözəldir. Mən çox danışmaq istəmirəm. İstəyirəm ki sponsorlarımızdan sizə məlumat verim. Ondan sonra isə səbirsizlənirəm ki dəyərli insanları məsələ bu sabahın studiyasına dəvət edib onların gözəl ifalarını eşidək, dinləyək və təbii ki, maraqlı söhbətlərimiz də 2 saat ərzində olacaq. Mən istəyirəm ki, bu sabahın baş sponsoru olan Sərvi Mebildən sizə bəhs edim. Sərvi Mebil Parkı bilirsiniz ki, çox gözəl, böyük məkandır. Orada hər zövqə uyğun mebilləri siz əldə edə bilərsiniz. Yataq dəsti, qonaq dəsti, yumşaq dəstləri, məsələ Sərvi Mebil Parkına yaxınlaşaraq seçiminizi edə bilərsiniz. Yaxınlarınızla, doğmalarınızla bərabər yollanırsınız Sərvi Mebil Parkına. Zövqünüzə uyğun mebili seçirsiniz. Çünki sizə yalnız seçmək qalır, çatdırılma, quraşdırılma da pulsuzdur. Əgər nağd alışa imkanınız yoxdursa, bunu da dərd etməyin. Çünki Sərvi Mebil Parkı məhz siz müştəriləri düşünərək kredit şərtlərini çox asanlaşdırıb, yalnız şəxsiyyət vəsiqənizi götürüb yollanacaqsınız Sərvi Mebil Parkına. İstədiyiniz mebili seçəcəksiniz. Və siz evə gedən kimi görəcəksiniz ki, artıq Sərvi Mebil Parkının işçi heyəti evinizi gözəl mebillərlə döşüyüb, yəni zaminsiz, arayışsız heç bir banka getmədən, yalnız şəxsiyyət vəsiqəsi ilə elə yerindəcə dükanda kredit şərtləri yoluna qoyulacaq. Ünvanı xatırlatmaq istəyirəm, Sumqayıt şəhəri 6-cı mikrorayon Bankov Bakunun yaxınlığında yerləşir Sərvi Mebil Parkı. Əlaqə nömrələri 050 055 662 8010, 070 662 8010 və 018 656 20 3-0-3-dür. Instagram və Facebook səhifəsində ekranda görürsünüz. Daxil olub istədiyiniz mebilləri seçə bilərsiniz. Dəyərli tamaşaçılarımız, buradan təşəkkürlərimizi bildirir Sərvi Mebil Parkına. Məhərəm bəy də bizi izləyirsə kollektivi ilə bərabər salamlayırıq və təşəkkürlərimizi bildiririk. Digər sponsorumuz isə bizim evdir. Mənim ən çox sevdiyim rəng, sarı rəngin yaxınına yaxınlaşıram və istəyirəm sizə bizim evdə məlumat verin. Çox böyük məkandır, nəzərinizə çatdırım. Çünki ora saatlar lazımdır ki, orada çeşidləri yaxından görəsiniz, seçiminizi edəsiniz və ən əsası da avtomobili olan bizim müştərilərə, onları da düşünərək avtodayanacaq da var. Odur ki, elə avtomobilinizi saxlayıb, orada rahatcasına bizim evdə gəzib seçiminizi edə bilərsiniz. Yataq, qonaq dəstləri, yumşaq dəstləri bizim evdə tapa bilərsiniz zövqünüzə uyğun və xüsusilə nəzərinizə çatdırım ki, bilirsiniz ki, yeni il artıq saylı günlərimiz qalıb 2017-ni
qoyuruq arxada və 2018-i qarşılayacaq hər birimiz bərabər. Və ona görə də elə, məncə, işdə də, evdə də yenilik eləmək lazımdır. Ofisi olan, xüsusilə iş adamlarına üst tuturam, ofis mebellərini də məsələ bizim ev mebel şəhərindən əldə edə bilərsiniz. Çünki bilirsiniz ki, ofis mebellərini digər mebel evlərində tapmaq biraz müşkül məsələdir. Amma bizim ev bunu sizi düşünərək bir-birindən gözəl çeşidlər və rahat təbii ki, keyfiyyətli mebellər bizim evdədir. Bilirsiniz ki, dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Ünvanı nəzərinizə çatdırım. Xırdalan şəhəri Bakı Sumqayıt şosesi 7-ci kilometrdə yerləşir. Əlaqə nömrələri 012 408 7108, 012 408 7188 və 050 358 3575-dir. Ekranda da görürsünüz, mütləq nömrələri qeyd edin özünüzdə. Təşəkkürümüzü bildiririk hər iki sponsorumuza, çox sağ olsunlar bizə dəstək olduqları üçün. Və mən istəyirəm tamaşaçılarımızı bir daha salamlayım. Ola bilər ki, yuxudan indi oyanan tamaşaçılarımız var. Çayınızı, qəhvənizi hazırlayın və ekran qarşısına yaxın əyləşin. Çünki mən istəyirəm ki, ilk qonağımı dəvət edim. Çox səbirsizlənirəm o insanı dəvət etməyə. Hər birimizin sevimlisidir, hər kəsin qəlbinə yol tapıb, istər kiçik, istər böyük, xüsusilə yaşlı nəsli onu çox sevir, həm sənətini, həm özünü. Bizim hər birimizin hörməti var o insana, böyük hörmət bəsləyirik o insana və mən istəyərdim ki, yavaş-yavaş artıq təqdim edim və təbii ki, sonra da buyursun bizim səhnəmizə. Əməkdar artist, prezident mükafatçısı, opera və balet teatrının solisti, Milli Konservatoriyanın dosenti, xanəndə, pedagog, Təyyar Bayramı buyursun, bizim studiyamıza xoş gəlib, səfa gətirib. Gördük sizi, Təyyar müəllim. Salamlayırıq, sabahınız xeyirli uğurlu olsun. Sabahınız xeyirli olsun, mən də fürsətdən istifadə edib bütün tamaşaçılarımızı salamlayıram. Sabahları xeyirli uğurlu olsun inşallah. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq. Və hörmətli tamaşaçılarımız, gözəl ifalarımız olacaq irəliyən dəqiqələrdə. Mən istəyirəm ki, Təyyar müəllim, buyurun, əyləşin bizim rahat yumuşaq dəstimizdə. Və hörmətli tamaşaçılarımız, Təyyar bəy bugün tək deyil, tələbələri ilə bərabər gəlib. İki istedadlı tələbəsi bizimlə bərabərdir. Və mən istərdim ki, elə ilk tələbəsini dəvət edim studiyamıza. Onu hamı tanıyır, hər kəsin sevimlisidir və biz inanırıq ki, hələ qarşıda onu çox uğurlar gözləyir. Çünki çox istedadlı bir insandır. Və televiziya muğam müsabiqəsinin qalibi Məhəbbət Səfərov bugün bizim studiyamızdadır. İfası ilə buyursun bu sabahın gözəl studiyasına. Buyurun. Başına mən dönüm sənin
başına mən dönüm səni qadan mən alım başına dönüm qadan alım başına mən dönüm səni aman ay aman aman ay da dübe dadı. Təşəkkür edirik, çox sağ ol Məhəbbət. Gözəl ifana görə səhər-səhər tamaşaçılarımızın da əhval-ruhiyyəsi yüksək oldu. Təşəkkürümüzü bildiririk. İrəliyən dəqiqələrdə elə ifa olacaq. Buyur, zəhmət olmasa təşəkkür edirik. Buyur, mikrofonu mənə təşəkkür edirəm. Maşallah, bugün rəngarəng qonaqlarımız var. Biri-birindən dəyərli insanlar bugün bizimlə bərabər olacaq. Və mən istəyərdim ki... Bəylərimizi dəvət etdim. Gözəl xanımlarımız var bugün. Bizimlə bərabər olacaqlar. Onları dəvət etmək istəyirəm. Hər kəs onu çox gözəl tanıyır. Bizim sevimlimizdir, bizim əzizimizdir. İnsanın o qədər gözəl əhval-ruhiyyəsi var. Səhər-səhər də bizə yəqin ki, ötürəcək. Maşallah, əli dolu gəlib səhər-səhər. Mən istəyirəm ki, dəvət edim. Azərbaycan Respublikasının Qadınlar Cəmiyyətinin sədri Bahar Qasımova bugün bizimlə bərabərdir və nəzərinizə çatdırım ki, bizim dövr jurnalının da baş redaktoru da Bahar xanım. Buyursun, xoş gəlib studiyamıza. Salamlayırıq. Xoş gəlmişsiniz Bahar xanım. Salamlayırıq sizi, xoş gördük. Buyurun, sizə hara rahatlısa əyləşin. Və növbəti qonağımı dəvət etmək istəyirəm. Dəfələrlə verilişimizdə qonaq olur. Və bugün də xüsusilə mənim təqdimatımda olan bu sabah verilişində bizimlə bərabər olacaq. Azərbaycan Respublikasının Qadınlar Cəmiyyətinin sədr müavini Vəfa Abbasova bugün bizimlə bərabərdir. Xoş gəlib. Maşallah, Vəfa xanım əli dolu gəlib. Salamlıyorum sizi. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Biz təşəkkürümüzü bildiririk. Bu gözəl hədiyə görə Wedding Baku-ya təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar bu gözəl hədiyəyə görə təşəkkürlərimizi bildiririk. Və təşəkkürümü bildirirəm qonaqlarımıza. Növbəti ifamız da olacaq. Mən istəyərdim ki, növbəti ifamız kimdən olacaq? Elə... Bəlkə elə tərməlim, sizin elə tələbənizlə davam edək. Sonra sizin gözəl ifalarınız da olacaq. Mən istəyərdim ki, hal-hazırda televiziya muğam müsabiqəsinin diplomantı Mirəli Sarızadəni dəvət edim. Buyursun, Mirəli, xoş gəlib studiyamıza. Buyur, Mirəli. Və ifamız olacaq, irəliyən dəqiqələrdə ifamız olacaq, biri-birinə maraqlı ifalar. Məsələ bu sabahda olacaq, dəyərli tamaşaçılarımız. Odur ki, kanalı dəyişməyin, bizi izləyin. İfamız hazırdır mı, hörmətli rejissorumuz? Qarabağ, Qarabağ, can Qarabağ, ana yurdu. Anadır
səhv hesab elədim biz öz gözəl ifanla. Hər zaman gülərizdir. Təbii ki, insanın dəhval rəhəsi gözəl olur. Əsas simadır. Təşəkkür edirəm, çox sağ ol. Buyur, irəliyən dəqiqələrdə hələ ifalarımız olacaq. Və mən, hörmətli tamaşaçılarımız... Az sonra reklamlarımızın zamanıdır. Reklamlardan sonra isə növbəti qonağımı da dəvət edəcəm studiyamıza. Amma təbii ki, reklamlardan sonra qoy biraz sizi intizarda saxlayın. Maşallah, bugün qonaqlarımız çoxdur. Və sər-sər necəsiniz? Əhval-ruhiyyəniz yaxşıdır mı? Çox gözəl. Gözəldir mi? Təbii ki, hər zaman olduğu kimi... Dünya TV-nin bütün tamaşaçılarına sabahın xeyir olsun deyirik. Və bura mənim atam evidir sanki. Doğma yerinizdir. Doğma evimizə gəlirik. Və təşəkkür edirik ki, hər zaman Respublika Qadınlar Cəmiyyətini gündəmdə saxlayır Dünya Televiziyası bu sabah proqramı. Bir daha qadınlarımızın adından təşəkkür edirəm. Təşəkkür edirik. Sizə təşəkkür edirik ki, səhərinizi məhz bizimlə bərabər açdınız. Və buyurun, Bahar xanım, siz də salamlayın. Sabahınız xeyir, xoş gördük hər birinizi və bu gözəl əhval ruhiyyəni siz bizə bəxş etdiniz. Doğrudan da ürəyimizdə ağrılı, acılı olsa da, amma fəxirlə dediyimiz bizim Qarabağımız haqqında bu cavan oğlanımız çox gözəl bir həm musiqi səsləndirdi, həm muğan oxudu. Təşəkkür edirəm Təyyar müəllimə ki, gəncləri yetişdirir, istedadları aşkara çıxarır və inşallah bizim də elə bugün mövzumuz Qarabağla bağlıdır. Danışacaq, mövzumuzu da açıqlayacaq hörmətli tamaşaçılarımız, amma hər biri təbii ki, reklamımızdan sonra olacaq. Amma mən istəyərdim ki, elə sponsorlarımızdan sizə bəhs edim. Bilirsiniz ki, bizim baş sponsorumuz Sərvi Mebil Parkıdır, dəyərli tamaşaçılarımız. Və bu sabaha məsələ Sərvi Mebil Parkının baş sponsorluğu ilə izləyirsiniz. Bir-birindən fərqli olan çeşidlər məsələ Sərvi Mebil Parkından tapa bilərsiniz. Xüsusilə də yeni ailə quran cütlüklərə bizim şad xəbərimiz var. Sərvi Mebil Parkı tərəfindən, yəni müdiriyyəti tərəfindən sizə televizor hədiyə olunacaq. Odur ki, tələsin, seçiminiz siz də məsələ Sərvi Mebil Parkından edin. Bir daha xatırladım ki, bu sabah studiyasında olan bütün yumşaq dəstlər, künç divanlar məsələ Sərvi Mebil Parkına aiddir. Təşəkkürümüzü bildiririk. Bugünkü divanımızda çox rahatdır və çox gözəldir. Kredit şərtləri isə çox rahatdır. Heç bir yerə getmədən zaminsiz, arayışsız, elə yerindəcə yalnız şəxsiyyət vəsiqənizi götürüb yollanırsınız Sərvi Mebil Parkına. Seçiminizi edirsiniz və təbii ki, çatdırılma, quraşdırılma da pulsuzdur. Siz gedin, seçiminizi edin, sonra da çıxın, gedin evinizə. Qalan işləri isə Sərvi Mebil Parkı öz üzərinə götürüb. Ünvanı nəzərinizə çatdırım, Sumqayıt şəhəri 6-cı mikrorayon Bankov Bakunun yaxınlığında yerləşir Sərvi Mebil Parkı. Əlaqə nömrələri 050-055-662-80-10, 070-662-80-10 və 018-656-23-03-dür. Nəzərinizə çatdırım ki, hörmətli tamaşaçılarımız Instagram və Facebook səhifəsi var. Sərvi Mebil Xət Parkı yazaraq Instagramda siz də daxil olub istədiyiniz mebilləri seçə bilərsiniz. Əgər getməyə zamanınız yoxdursa, onda daxil olun, o səhifədən seçiminizi edin və zəng edin, çatdırılacaq sizin evinizə və bayram qabağı yeni mebillərlə yeni ili qarşılayın. Təşəkkürümüzü bildiririk Sərvi Mebil Parkına bar sponsorluğu üçün. Növbəti sponsorumuz olan Bizim Evdən bəhs etmək istəyirəm sizə. Bizim Ev Mebil şəhərində də müxtəlif mebillər var, təbii ki, fərqli mebillər var. Əsas odur ki, keyfiyyətli modern və klasik üslubda mebillər məsələ bizim evdədir. Xüsusilə iş adamlarına üst tuturam, ofis mebilləri axtarırsınızsa, bir-birindən fərqli olan ofis mebilləri də məsələ bizim evdədir. Bizim ev dünya mebili bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Ünvan Xırdalan şəhəri Bakı Sumqayıt şosesi 7-ci kilometrdə yerləşir bu böyük məkan. Əlaqə nömrələri 012-408-7108, 012-408-7188 və 050-358-3575-dir. Təşəkkürümüzü bildirik hər iki sponsorumuza və hal-hazırda reklamların zamanıdır. Kanalı dəyişməyin, bizimlə qalın, çünki reklamlardan sonra növbəti qonağımı studiyamıza dəvət edəcəm və təbii ki, mövzumuzu açıqlayacaq. Hey!
Yeni ailə quranlar və evinin interiorunu dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantqard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına üstün. Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən bizim ev mebel şəhəri Qafqazda ən böyük mebel kompleksidir. Ünvan: Bakı Sumqayıt Şosesi. Riyad Ticaret Mərkəzi. Hörmətli tamaşaçılarımız, reklamları izlədik və sizinlə bərabərik. Mən istəyirəm ki, hörmətli tamaşaçılarımız, növbəti qonağımızı studiyamıza dəvət edin. Qonağımız hazırdır mı? Hazırdır, bizimlə bərabərdir. Mən istəyirdim ki, yazıcı jurnalist Oqtay Əliyevi dəvət edim studiyamıza. Buyursun, xoş gəlib. Oqtay müəllim, salamlayırıq sizi. Sabahınız xeyirli uğurlu olsun. Maşallah, əli dolu gəlib bugünkü qonaqlarımız. Təşəkkürümü bildirirəm. Buyurun, əyləşin. Buyurun, əyləşin müəllim. Təşəkkürümüzü bildiririk bu gözəl kitablara görə. Mütləq mən bunları oxuyacağım və istəyirəm ki, burada olsun tamaşaçılarımızın gözü önündə. Və mən istəyirdim ki, Bahar xanıma sözü verim. Bahar xanım tamaşaçılarımızı salamladı. Xoş gəlmisiniz bir daha. Və mən tamaşaçılarımıza istəyirəm mövzumuzu açıqlayım. Hörmətli tamaşaçılarımız, bu sabahı izləyənlər, bugün vətənpərvərlikdən danışacağıq. Vətənpərvər mövzumuzu qoymuşuq. Çünki dəyərli insanlarla, məsələn, mövzu ətrafında söhbətimizi davam edəcək. Və Bahar xanım, buyurun, eşidirik sizi. Bəli, bugün ən gündəmdə olan mövzu vətənpərvərlik mövzusudur. Və buna görə də biz bir layihə hazırladıq Respublika Qadınlar Cəmiyyətinin adından. Bu regionlarda gənclərimizin şəhid ailələri ilə və qazilərlə görüşlərini təşkil etməsi. Və bizim layihəni Azərbaycan Respublikası Prezidenti yanında BHT-lərə dövlət dəstəyi şurası dəstəklədi. Və bu layihəni biz 4 rayonda həyata keçirdik. Bugün yəqin bu rayonlar İrəliyən dəqiqələrdə olacaq. Vəfa xanım, sizinlə davam edək, çünki sujetimiz olacaq bugün, hörmətli tamaşaçılarımız. Mən istəyirəm ki, sujet barədə sizdən biraz məlumat alaq. Sujetlə bağlı, sonra isə sujetimizi izləyəcəyik bərabər. Bahar xanım çox gözəl qeyd etdi. Bugün Azərbaycanda gənclərin vətənpərvərlik mövzusunda, bəlkə deyərəm ki, ilklərdən biri olan televiziyadır ki, davamlı olaraq, məsələ, bütün o... Bu mövzuları gündəmə gətiririk. Bu günlər vətənpərvərlik mövzusunda olan tədbirlərin keçirilməsi çox vacibdir. Biz də qeyri-hökumət təşkilatı olaraq, yəni 97 illik tarixi olan bir təşkilat olaraq, 75 min üzvü olan bir təşkilat olaraq bu layihəni Bahar xanımın dəstəyi ilə, Bahar xanımın təşəbbüsü ilə, Bahar xanımın dəstək xətti ilə yazıldı və Azərbaycan Respublikası Prezidenti yanında dəstək şurasının dəstəyi ilə regionlarda bu tədbirləri həyata keçirdi. Bizim orada iki sujeti, əslində biz 4 rayonda olmuşuq, amma vaxtdan istifadə edib bugün ikisini verə təqdim edirik. Deməli, Ağcabədi rayonunda Şəhid Ceyhun Cəfərovun adını daşıyan Şərəfxanlı kənd orta məktəbində şəhid ailəsi ilə, yəni aprel döyüşlərində şəhid olmuş Dilsuz Qarayevin və 92-ci, 93-cü ildə şəhid olmuş Ceyhun Cəfərovun ailəsi ilə diplomlar təqdim etdik. Onlarla məktəblərin görüşünü təşkil etdik. Bəlkə sujetə baxsaq daha yaxşı olar. Bəli, çox gözəldir. Hal-hazırda hörmətli tamaşaçılarımız sujeti izləyirik. Sujetdən sonra isə davam edəcək. Buyurun, izləyin. Deyəcəm sənə. ...95 illik tarixi olan Azərbaycan Respublika Qadınlar Cəmiyyəti İctimai Birliyi regionda bir neçə layihə həyata keçirdi. Həmin layihə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının xətti ilə həyata keçirildi. Layihə regionlarda gənclərə, şəhid ailələrinə və Qarabağ qaziləri ilə görüşlərin keçirilməsi məqsədinə xidmət edirdi. Görüşün məqsədi məranı Respublikamızda gənclər və məktəblər arasında vətənpərvərlik ruhunun düzgün aşılanmasıdır.
Layihə Ağcabədi rayonu Şərəfxanlı kəndində Şəhid Ceyhun Cəfərov adına tam orta məktəbdə keçirildi. Şəhid Ceyhun Cəfərov 1993-cü ildə Qarabağ uğrunda gedən döyüşlərdə həlak olmuşdu. Ceyhun Cəfərov Şərəfxanlı kəndinin sakini olub. O, bu günləri adını daşıdığı həmin məktəbin məzunu olmuşdu. Tədbirin açılışında Azərbaycan himni səsləndi. Və bütün şəhidlər bir dəqiqəlik sükutla anıldı. Məktəbin direktoru Şövqət Səfərova tədbirin açılışını elan etdi. Tədbirdə Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin sədri, dövlət qulluqçusu Bahar Qasımova, cəmiyyətin sədr müavini, Bizim dövr jurnalının baş redaktoru Vəfa Abbasova, Ağcabədi rayon icra hakimiyyətinin kənd nümayəndəliyinin rəhbəri, məktəb direktorları, orta məktəbin müəllimləri, valideynlər, Qarabağ müharibə veteranlarının sədri və o cümlədən şəhidlərin döyüş yoldaşları və şəhid ailələri iştirak etmişdi. Tədbirdə iştirak edən 93-cü ildə şəhid olmuş Ceyhun Cəfərovun ailəsi ilə birgə aprel döyüşlərində qəhrəmanlıq göstərmiş şəhid Dilsuz Qarayevin də ailəsi iştirak etdi. Məktəblilər şəhid ailələri üçün bir çox şeirlər hazırlamışdı. Ceyhun Cəfərovun döyüş dostları onun döyüşdə göstərdiyi şücaətlərdən danışdı. Və o cümlədən kəndin axsaqqalı Ramiz Səfərov Azərbaycan Respublikasının prezidentinə təşəkkürünü bildirdi. Və tədbirin sonunda məktəblilər hazırladığı Şəhidlər Ölməz, Vətən Bölünməz adlı ifaları ilə tədbir sona yetdi. Eşqimizə nəğmə deyər ayna bulaqlar Keçdi xəzan gəldi, bahar gəldi zəhərdən yar Eşqimizə nəğmə deyər ayna bulaqlar Nazlı yarımsan, şöhrü yarımsan Nazlı yarımsan, şöhrü yarımsan Sevda bağımda ilk baharımsan Yarım saat
yarımsan. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nərmə deyər ayna bulaqlar. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nərmə deyər ayna bulaqlar. Qəmli gözlərim axtarır səni, qəmli gözlərim axtarır səni. Harda qalmışsan ey gözəl pəri, harda qalmışsan ey gözəl pəri. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nəğmə deyər ayna bulaqlar. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nəğmə deyər ayna bulaqlar. Nazlı yarımsan, şox Eşqimizə nəğmə deyər ayna bulaqlar. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nəğmə deyər ayna bulaqlar. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nəğmə deyər ayna bulaqlar. Keçdi xəzan gəldi bahar gəl bizə hərdən yar. Eşqimizə nəğmə deyər Televiziya Muğa müsabiqəsinin qalibi Məhəbbət Səfərov gözəl ifası ilə qayıtdıq efirimizə. Təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarıq və çox gözəl ifadə. Təşəkkürümü bildirirəm. Və təbii ki, belə müsabiqələri tez-tez olmalıdır. Təşəkkürümüzü bildiririk ki, belə istedadları Mehriban xanıma təşəkkürümüzü bildiririk ki, belə müsabiqələr təşkil edir və belə istedadlı insanları da biz tanıyırıq və tərməm sizə də təşəkkürümüzü bildiririk və təşəkkürümüzü bildiririk. Təşəkkürümüzü bildiririk. Aha, mikrofonumuzu zəhmət olmasa. Və təbii ki, bu sabahın ikinci saatında Təyyar müəllim əyləşib, amma ikinci saatda məsələ Təyyar müəllimin ifaları ilə qayıdacaq, verilişimizi davam edəcək. Odur ki, bizi izləyin, dəyərli tamaşaçılarımız. Və mən istəyərdim ki, hal-hazırda söhbətimizi davam edim Azərbaycan Respublikasının Qadınlar Cəmiyyətinin sədri Bahar xanımla. Buyurun, Bahar xanım. Və sujetimizi də izlədiyi hörmətli tamaşaçılarımız, sadəcə olaraq sujetdən sonra ifa ilə qayıtdıq. Amma istəyərdim ki, elə sujet barəsində məsələ Bahar xanım danışsın. Buyurun. Bahar xanım. Çox sağ olun. Söz verdiyinizə görə həqiqətən də biz gördük uşaqlar necə ürəklə dedilər ki, şəhidlər ölməz, vətən bölünməz. Həqiqətən də şəhidlər ölmür. Bizim üçün çox yüksək
zirvəyə onlar qalxıblar və bizim üçün çox doğmadılar, əzizdilər. Məhz ona görə də biz bu layihəni hazırladıq və bir daha Azərbaycan Respublikası Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının rəhbərliyinə hörmətli millət vəkilimiz Azay Quliyeva və bütün komanda, onun komandasına təşəkkürümüzü bildiririk ki, bax bu mövzuda biz 4 rayonda böyük tədbirlər keçirdik. Bütün şəhidlər bizim üçün əzizdir, lakin bilirsiniz, vaxt zaman var. Ona görə hər rayonda biz 2-3 şəhid ailəsi ilə görüşdük. Onlara xüsusi fəxri fərmanlar təqdim etdik. Onlarla gənclərin və şagirdlərin görüşünü keçirdik. Və elə bilirəm ki, bu layihə davamlı olacaq və digər biz şəhidlərimizlə də bax belə görüşləri keçirdəcəyik. Mən istərdim ki, Ağcabədi və Zərdab rayonu haqqında Vəfa xanım daha ətraflı danışsın. Mən də Şabran və Siyəzən rayonlarında olmuşam. Bir neçə nüansı o haqda danışacağım. Buyur. İnşallah. Buyurun Vəfa xanım. Deməli, hər zaman olduğu kimi, yəni ilk öncə də Barxanım çox gözəl qeyd etdi. Şəhidlər təkcə o anaların evlatları deyil, onlar həm də bizim qardaşlarımızdır. Bizim çox dəyərli ölkənin birinci vitse prezidenti, Heydər Fondunun prezidenti Mehriban xanım çox gözəl bir ifadə işlətdi. Aprel döyüşlərində şəhidlərimizlə ehsan verilərkən Heydər Məcidində belə bir ifadə işlətdi ki, təkcə şəhidlər qəhrəman deyil. Onları dünyaya gətirən analar da qəhrəmandır. Biz də bir qadın təşkilatı olduğumuz üçün, bax bu söz bizim bir aparıcı yolumuz oldu və biz də bir ana olaraq o yolla davam etməyə başladıq. Siz deyim ki, biz aprel döyüşlərində Ağcabədinin Şərəfxanlı kəndindən başladıq. Naxçıvanda bizim çox dəyərli, deməli, qadınlarımız Naxçıvanda Rasim Məmmədovun ailəsinə qədər getib. Bu bizim üçün, biz, yəni bir xanım olaraq biz də bu anaların yanında belə olmağı qərara aldıq. Mənəvi dəstək oldu. Və biz yenə də biz Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dəstək şurasının xətti ilə Zərdab rayonunda da olduq. Orada çox gözəl, çox tədbirlərin hər birisi gözəl idi və orada da çox gözəl bir tədbir keçirildi. Mən inandırım ki, mənim mövzum başqa idi, amma orada, yəni bu tədbirlərin içərisində ilk olaraq orada bayraq Qarabağ şikəstəsilə gələndə mən tamam fikrimi tamamilə dəyişdim, çıxışımı dəyişdim. Nəzərinizə çatdırım ki, bizlə bərabər Oktay müəllim də Zərdab rayonunda həmin tədbirdə iştirak etmişdi. Sujetə baxsaq və sonra da yəqin ki, Oktay müəllim davam eləyə bilər. Mən istəyirəm ki, Vəfa xanım, elə hər birimiz bərabər, biz studiyamızda, tamaşaçılarımız da ekran qarşısına yaxın əyləşsinlər. Həmin sujeti, yəni bəhs olunan sujeti izləyək. Sujetdən sonra isə təbii ki, davam edəcəyik. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə dəstəyindən Azərbaycan Respublikasının Qadınlar Cəmiyyəti Zərdəb rayonunda gənclərin, Qarabağ qazilərinin və şəhid ailələrinin görüşünü təşkil edib. Tədbir iştirakçıları ilk olaraq Ulu Öndərin büstünü ziyarət ediblər. Azərbaycan Respublikasının Qadınlar Cəmiyyəti tədbiri rayon icra hakimiyyəti ilə birgə Zərdəb rayonu Heydər Əliyev adına bir saylı məktəbdə keçirdi. Tədbirdə Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin sədri Bahar Qasımova, Bizim Dövr jurnalının baş redaktoru, Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin sədri müavini Vəfa Abbasova, yazıcı jurnalist Oktay Əliyev, rayon icra hakimiyyətinin başçısının birinci müavini Rəhman Fərzəliyev, Zərdab rayonu bir saylı məktəbin direktoru, Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin Zərdab şöbəsinin sədri Vüsalə Kərimova, rayon ictimaiyyəti Qarabağ müharibəsində şəhid olmuş şəhidlərin valideynləri, onların döyüş yolda Qarabağ qaziləri, məktəblər, gənclər, o cümlədən rayon aktivləri iştirak edib. Tədbiri ilk olaraq rayon icra hakimiyyətinin başçısının birinci müavini Rəhman Fərzəliyev açıq elan etdi. Tədbirdə Azərbaycan dövlətini səsləndirildi. Daha sonra isə şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edildi. Bizim bu günlərimiz
iştirakımız ancaq şəhidlərimizə aiddir. Ona görə ilk öncə şəhid ailələrinə həm öz adımdan, həm 75 min üzvü olan qadın cəmiyyəti adından və prezident aparatı yanında QHT-lərə dəstək, Dövlət Dəstəyi Şurasının rəhbərliyi adından başsağlığı bildirmək istəyirəm. Bu günlər bizim ən böyük tələbimiz odur ki, bax bu gənclərlə bizim Qarabağ döyüşlərində döyüşən qazilərimizi və xüsusilə şəhid ailələrimizi görüşdürmək, onlara o gənclərin həyatı, fəaliyyəti haqqında məlumatlar vermək və bu gələcəkdə bizim torpaqlarımızda əskərliyə hazırlaşan bax bu uşaqlarımız, oğlanlarımızı qəhrəmanlıq ruhunda tərbiyə etmək. Heç birimizi unutmadığımız və qəlbimizin bir parçası olan bu torpaqlarda qalan şəhidlərimizi biz itirməmişik. Biz o torpaqları o şəhidlərə əmanət vermişik. Əmanət buyur gəlmişik və o əmanəti, biz gedib götürməliyik. Və mən sizə demək istəyirəm ki, o torpaqlarda yatan insanların ruhu həmişə bizimlədir. Qəlbimizin bir parçası olan şəhidləri biz heç vaxt unutmamalıyıq. Onların tarixini, keçdiyi yolu biz həmişə anlamalıyıq. Mənim üçün torpaq, vətən Azərbaycanın dörd tərəfidir. Cənubu, şərqi, qərbi, şimalı. Fərqi yoxdur, Azərbaycan mənim üçün Azərbaycandır. Doğmamdır, elimdir, qobamdır. Amma bu körpələrin Qarabağ şikəstəsilə biz bir çox rayonlarda belə tədbirlər keçirdirik. Hər bir tədbir bir-birindən gözəldir. Lakin bax bu tədbirin başlanacağında o uşaqlarımızın Qarabağ şikəstəsilə gəlməsi inanın ki, mənim bir daha o uşaqlığıma qaydardı məni. Bir saylı orta məktəbin şagirdlərinin ifasında hazırlanmış şeir kompozisiyası tədbir iştirakçılarına təqdim olundu. Anası Azərbaycan əmanət. Bəs vətən uğrunda şəhid olanlar kimə əmanət? Bizə əmanət, bizə əmanət, bizə əmanət. Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin Zərdab rayonu şöbəsinin sədri Vüsalə Kərimova belə tədbirlərin məktəblərdə tez-tez keçirildiyini öz çıxışında qeyd etdi. Tədbirin sonunda Qarabağ döyüşlərində şəhid olmuş Nicat Mirzəliyev və Fərrux Əminovun ailəsinə Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin fəxri fərmanı təqdim olundu. Bu dağına
yetişdim ildən ilə, könül verdim ildən ilə, bu keşkimin növrağına, növrağına. Mən and içdim ildən ilə, könül verdim ildən ilə, bir keşkimin növrağına, növrağına. Gözəl ifana görə və televiziya mühüm müsabiqəsinin diplomandı Mirəli Sarızadənin ifasını dinlədik. Təşəkkürümüzü bildirir. Çox sağ ol. Hər zaman üzün gülsün. İnşallah növbəti verilişlərimizdə mütləq sizi dəvət edəcək. Təşəkkürümüzü bildirir gözəl ifalara görə. Ustadın da sağ olsun. Və təşəkkürümüzü bildirir gözəl ifaya görə. Hal-hazırda isə rejissorumuz söylüyor ki, reklamlarımızın zamanıdır, dəyərli tamaşaçılarımız. Mən istəyirəm ki, elə bizim evin yanındayam. Ona görə də elə bizim evdən başlayım. Bilirsiniz ki, bu sabahın sponsoru məsələ bizim ev mebel şəhəridir. Hörmətli bizim tamaşaçılarımız, siz də verilişimizdən sonra yollanırsınız bizim evə. İstədiyiniz mebeli seçirsiniz, çünki bayram vaxtıdır. Xüsusilə bizim xanımlarımız da evdə dəyişikliyi xoşlayırlar, yeniliklər xoşlayırlar. Onda elə düşünmədən yollanın bizim evə. İstədiyiniz mebeli seçin, çatdırılma, quraşdırılma pulsuzdur. Yataq, qonaq dəstləri, yumşaq dəstlərini məsələ bizim evdən əldə edə bilərsiniz və iş adamları nəzərinə çatdırın. Ofis mebelləri axtarırsınızsa, işinizdə yenilik etmək istəyirsinizsə, keyfiyyətli ofis mebellərini məsələ bizim evdə əldə edə bilərsiniz. Dünya mebeli bir ünvanda, bir
bir məkanda, Xırdalanda, bizim evdə, Riyadda. Odur ki, hörmətli tamaşaçılarımız mütləq yollanın və seçiminizi elə bizim evdən edin. Ünvan Xırdalan şəhəri Bakı-Sumqayıt şosesi 7-ci kilometrdə yerləşir bu gözəl məkan. Əlaqə nömrələri 012-408-7108, 012-408-7188 və 050-358-3575-də təşəkkürümüzü bildiririk sponsorumuz olan bizim ev mebel şəhərinə. Növbəti baş sponsorumuzdan danışmaq istəyirəm. Bilirsiniz ki, bu sabahın baş sponsoru məsələ Sərvi Mebel Parkıdır. Bu ünvanda da gözəl çeşidlər var və bu sabahın studiyasında olan gözəl yumuşaq dəstlərdə məsələ Sərvi Mebel Parkına aiddir. Bilirsiniz ki, hər həftə mebelimiz dəyişilir və elə studiyamızda görüb bəyəndiyiniz mebel varsa zəng edib sifariş edə bilərsiniz. Çatdırılma, quraşdırılma da pulsuzdur. Xüsusilə də yeni ailə quran cütlüklərə kampaniya keçirilir. Sərvi Mebel Parkı tərəfindən böyük bir televizor sizə hədiyə olunacaq. Bizim yeni ailə quran cütlüklərimiz odur ki, siz də tələsin toy qabağı. Məsələ Sərvi Mebel Parkından mebellərinizi seçə bilərsiniz. Kredit şərtləri də çox asandır. Heç bir yerə getmədən zaminsiz, arayışsız, faizsiz kredit məsələ dükanda həll olunacaq yalnız şəxsiyyət vəsiqəsi ilə və elə siz mebelinizi seçəcəksiniz, evə gedəcəksiniz, görəcəksiniz. Artıq Sərvi Mebel Parkının işçi heyəti sizin evinizi gözəl mebellərlə bəzədilir və ən əsası həm gözəl, həm də keyfiyyətli mebellər Sərvi Mebel Parkındadır. Ünvanı nəzərinizə çatdırım. Sumqayıt şəhəri 6-cı mikrorayon Bankov Bakunun yaxınlığında yerləşir bu gözəl məkan. Əlaqə nömrələri 050-055-662-8010, 070-662-8010 və 018-656-2303-dür. Hər iki sponsorumuza təşəkkürümüzü bildiririk. Hal-hazırda reklamların zamanıdır. Reklamlardan sonra isə sevimlimiz Təyyar müəllimin ifası ilə verişimizi davam edəcəyik. Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərvi Mebel Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avangard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə, rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizi sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərvi Mebel Parkına iş tutun. Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən bizim ev mebel şəhəri Qafqazda ən böyük mebel kompleksidir. Ünvan Bakı-Sumqayıt şosesi Riyad Ticaret Mərkəzi. Zəhmət hünər vətən, sülh sevərlər məskəni, zəhmət hünər vətəni, sənə qoşdum nəğməni, mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Əsin min neymətli bəhrəsin, əsin
əsirgəməz tövhəsin, min neymətli bəhrəsin, dosta açar süfrəsin mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım, mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Çox sağ olun, gözəl ifaya görə. Allah var eləsin. Qulağımız bir gözəl ifa, ruhumuz bir gözəl musiqi qida sağlı. Şəhidlərin də ruhu şad oldu ki, bax bu mövzuda, vətənpərvərlik mövzusunda şəhidləri yad etdiyimiz zaman, bax bu gözəl müğənniləri bura dəvət etmişsiniz, təşəkkür edirik sizə. Həm də Azərbaycandan, vətəndən, vətən oğullarından oxunan mahnılara görə də hamısına təşəkkür edirik. Təşəkkürümüzü bildiririk. Siz bilirsiniz, Leyla xanım, Təyyar müəllimin də atası şəhid olub Ağdamda. Ruhu şad olsun, onun rəhmət eləsin ki, bax, belə bir dəyərli evladları var bugün, bax, bugün Azərbaycana xidmət edir, Azərbaycan mədəniyyətini dünyada təmsil edir. Bax, çox gözəl oldu ki, muğamın tənəzzülə uğradığı bir vaxtda Mehriban xanım, bu öndərimizin o davamlı, deyək ki, layiqli davamçısı olaraq Azərbaycana bir daha muğamın dəyərlərini qaytardı. Bax, mən buradan o cəmiyyətimizin 75 min xanımın adından Mehriban xanıma təşəkkür edirik. Bəli. Ki, biz hərdən deyirik ki, Mehriban xanım Azərbaycan Qadın Ordusunun baş ali komandandır. Doğrudan da, bax, bugün muğamlarımızla Azərbaycan bütün dünyada təmsil olunur. Çox böyük yer ayrılır. Təşəkkür edirik ki, sizə də ayrılan diqqəti, sizə göstərilən etimadı doğruldursunuz ki, bax, belə bugün gəncləri Azərbaycana bayağı musiqi yox, Azərbaycanın dəyərli musiqilərini bir daha dünyaya çatdırırsınız. Təbii ki, bu Azərbaycan musiqisinin uğurudur, milli musiqinin uğurudur ki, bu da birbaşa dövlətimizin qayğısı nəticəsindədir ki, Vəfa xanım vurğuladı. Birinci vitse prezidenti Heydər Əli Fondunun prezidenti Mehriban xanım Əliyevanın dəstəyi nəticəsində artıq bütün muğam ifaçılarımız demək olar ki, bütün dünyaya səpələniblər. Böyük diqqət ayrılıb. Bəli. Həqiqətən də. Mən və mənim sənət dostlarım, ustadlarımız, 30 ölkədə mən Azərbaycan musiqisini təbliğ etmişəm, yəni dövlət səfərində olmuşam.
Artıq bu 6-cı muğam müsabiqəsi yeni bitib və o müsabiqənin nəticəsində demək olar ki, Azərbaycan milli musiqisinə çox gözəl ifaçılar gəlib ki, hal-hazırda onlardan ikisini siz Əksəriyyət burada gördünüz. Əksəriyyət sizin tələbənizdir. Təbii ki, mənim də tələbələrim var, digər ustadlarımızın da, Mənsu müəllimin tələbələri var, mənim ustadım, digər ustadlarımızın da tələbələri var. Yəni, burada uğur nədir? Uğur odur ki, sonuçta Azərbaycan mədəniyyəti, incəsənəti qazanır. Yəni, opera, balet teatrının baş rolunu ifaçıları demək olar ki, müsabiqənin iştirakçılarıdır. Onun qalibləridir. Digər televiziyanın salistləri, filarmoniyanın salistləri, mahnı teatrının salistləri hamısı bu müsabiqənin nəticəsində ortaya ərsiyə çıxan ifaçılardır. Mən öz təşəkkürümü də bildirirəm bir daha muğam ifaçıları adından Heydərəli fonduna. Çünki bizim ancaq işləmək, ancaq sənət göstərmək, bizə elə bir şəraitlər yaradılıb ki, istər muğam mərkəzində konsertlərimizin təşkil olunması, tələbələrin, müəllimlərin, istər çox möhtəşəm bir bina bizə ərmağan eliklər, Milli Konservatoriya ki, burada dünyada analoğu yoxdur bu binanın. Və bu kanala rəhbərliyə öz təşəkkürümü bilirəm, Dünya Televiziyası rəhbərliyinə və bu sabah verilişinə xüsusilə yaradıcı heyətə ki, hər zaman muğam ifaçılarına milli musiqimizin keşiyində dayananlara xüsusi diqqət edir yəni bu kanal olaraq. Mən öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Və gənclərə də yol açırsınız, yer verirsiniz. İnşallah gələn verişlərdə digər tələbələrindən də gələrək. Xüsusilə də mən də bir gənc olaraq məni də sevindirən hal odur ki, hal-hazırda ölkəmizdə gənclərə xüsusi diqqət var. Xüsusi diqqət ayrılır və təbii ki, bu da hər birimizi sevindirir. Əsas odur ki, bizim gələcəyimizdir gənclər. Onlara hər zaman dəstək olmaq lazımdır. Və yeni disk də səfərləmək üçün işıq üzü görüb. Mən istəyərdim ki, onunla bağlı danışasınız. Mən 5 diskim işıq üzü görüb bu sənətdə olduğum müddətdə. Bəli. Bu 2 ay öncə mənim sənət dostum, qrup yoldaşım Aytan xanım Məhərrəmova ilə bizim birgə konsertimiz oldu Muğam mərkəzində. Sonra qərar aldıq ki, biz bir altında diskim, yəni duetlərdən ibarət bir konsert olsun ki, mən Aytan xanımla 6-cı diskimizi ortaya ərsiyə gətirdik. İnşallah yeni duetlərimiz olacaq. Aytan xanımla, Gülyas xanımla məşqlərimiz gedir. İnşallah Aytan xanım da qonağımız olacaq yanvar ayında. Gülyas xanımla. Tamaşaçılarımız bu sabahdan. Və bu bizə hədiyədir mi? Bəli, bəli. Təşəkkür edirəm. Çox sağ olun. Belə hədiyələrin doğrudan da dəyəri olmur. Və xüsusilə də mən istəyirəm ki, bu gözəl hədiyədən danışım. Sər-sər əhval ürəyimizi yüksəltdi. Yeni ilə artıq saylı günlər qalıb. Və mən istəyirəm ki, məhz təşəkkürümü bildirim. Mən təşəkkürlərimi bildirmək istəyirəm Beijing Bakuya bu gözəl hədiyəyə görə. Çox sağ olsunlar, səhər-səhər bayram əhval-ruhiyyəsi yaratdı bu hədiyə bizdə. Təşəkkürümü bildirəm. Və Biləsuvardan zəngimiz olub, Firuzə xanım zəng edib. Təyyar müəllimi xüsusilə alqışlayıb qonaqlarımızla bərabər. Deyir ki, bugün bizə zövq verdi. Təşəkkürümüzü bildirir Firuzə xanım, çox sağ olun. Və mən istəyərdim ki, süjetimizi izlədik, hörmətli tamaşaçılarımız. Məsələ süjetlə bağlı, mən istəyərdim ki, Oqtay müəllimin də fikirlərini alaq. Buyurun, Oqtay müəllim. Çox sağ olun. Mən də Dünya TV televiziya şirkətinə və onun rəhbərliyinə minnətdaram ki, vətənpərvərlik kimi xalqımızın milli, mənəvi, əxlaqı dəyərlərinin guşa daşını təşkil edən vətənpərvərlik mövzusunu bu qədər geniş işıqlandırdıqlarına görə, təbliğ elədiklərinə görə və gənc nəsli bu ruhda vətəni sevmək, vətənin müdafiəsində durmaq, vətən ana deməkdir, torpaq deməkdir, şərəf deməkdir, ləyaqət deməkdir, namus qeyrət deməkdir. Bu mövzuda apardığınız müsabiqələrə görə, intellektual verilişlərə görə mən təşəkkür edirəm. Və bizim Vəfə xanımın qeyd elədiyi kimi bir tədbirdə iştirak eləmişik Zərdab rayonunda və mən Zərdab rayonunun rəhbərliyinə, Lütfəli müəllimə minnətdarıq ki, icra başçısı Lütfəli müəllimə minnətdarıq ki, o belə çox dəyərli bir tədbirə rəvaş vermişdilər. Orada çox gözəl bir tədbir keçirildi. Məktəblilər, gənclər, müəllimlər, bütün eyni zamanda Qarabağ müharibəsi iştirakçıları
böyük həvəslə iştirak elədilər. Çox geniş tədbir oldu. Və yekunda bizim orada Vəfa xanım sözsüz ki, çox gözəl ifadə elədi o tədbirin gedişindən bir episodu ki, bayrağın gətirilməsi Qarabağ şikəstəsi altında çox böyük, möhtəşəm bir ruh verirdi. Eyni zamanda dinləyicilərə, baxanlara, tamaşaçılara da həmin anlar sözsüz ki, bir təviyyə və əhəmiyyət daşıyır. Və bizim Zərdab rayonunun rəhbərliyinə təşəkkür edirik ki, belə tədbirlərin keçirilməsinə böyük önəm veriblər, dəstək olublar. Və eyni zamanda yaxşı olardı ki, əksər rayonumuzda xüsusilə gənclərlə olan görüşləri, vətənpərvərlik məsələləri, mövzuları bu mənada geniş bir fikir mübadiləsi kimi, gənclərin tərbiyəsindən bağlı olan bir məqamlar kimi önəm versinlər. Təşəkkür edirəm, çox sağ olun. Və hal-hazırda Təyyar müəllimdən növbəti ifa olacaq və ifadan sonra isə biz Bahar xanımla söhbətimizi davam edəcək və hörmətli tamaşaçılarımız bizi izləyin, çünki sonda Qarabağ şikəstəsi ilə sizlərlə sağolaşacaq. Odur ki, bizi izləyin və hal-hazırda da gözəl bir ifa dinləyək. Ay, ağlığım hem canım sensin.
təşəkkür edirik. Çox sağ olun gözəl faya görə. Bir məlumat vermək istəyirəm. Allah Əlbaba müəllimə can sağlığı versin. Yəni bu sırf mənim üçün bəstələyib. Öz təşəkkürümü bildirəm. Bundan öncəki mənim Azərbaycanım da Əlbaba müəllimin mahnısıdır. Bizim tələbələrimiz Məhəbbət və Mirəlinin oxuduğu Qarabağ mahnısı, Qadan mən alım, Qadanı mən alım. Bunlar da bizim mərhum sənətkarımız Bəhram Nəsibovundur. Bəli, sözləri, musiqisi çox böyük bir bəstəkardır. Allah dünyasını dəyişən bizim sənət adamlarına rəhmət eləsin. Ustadlarımıza da Allah can sağlığı versin. Yazsınlar, yaratsınlar, biz də ifa edək. Çox gözəl, yəni Əlbaba müəllim mahnıları demək olar ki, hamısı vətənpərvərlik ruhunda olan mahnılardır. Məsələ bizim mövzumuza uyğun ifalar idi. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun. Hələ irəliyən dəqiqələrdə ifalarımız olacaq. Sonda Qarabağ şikəstəsi ilə sağolaşacaq. Vəfa xanım da dinləyəndədir. Səbirsizlənirəm dinləməyə. Həqiqətən də biz də səbirsizlənirik. Və hörmətli tamaşaçılarımız, inanıram ki, verilişimiz, məsələ ürəyinizcədir. Çünki çox maraqlıdır. Həqiqətən də şəxsən mənə də dinləməkdə, sizlərlə bərabər olmaqda. Və mən istərdim ki, Bahar xanımla söhbətimizi davam edək. Az öncə çünki söyləmişdik ki, Səzəndən Şabrandan mən məlumat verəcəm sizə. Buyurun, biz də eşidək. Mikrofonu yandıraq, zəhmət olmasa. Vəfa xanım, yardımcı olun. Ay, təşəkkür edirəm. Buyurun. Böyük məmnuniyyətlə Şabran və Siyəzən rayonlarında keçirdiyimiz tədbirlər haqqında qısaca da olsa məlumat verim. Buyurun. Çünki bu yaxınlarda biz getmişdik və bildiyiniz kimi möhtərəm prezidentimizin Qubada böyük bir açılışa getməli idi. Və biz bu rayonlara addımımızı atanda şəhərdə böyük bir sevgi ilə işlər getdiyini gördük. İnanın, təmizlik işləri, abadlıq işləri, icra hakimiyyətinin bütün işçilərindən tutmuş adi vətəndaşa qədər elə bir şəhərdə işlə məşğul idilər. Çox böyük çətinliklə, amma icra hakimiyyətlərinin hər ikisinə təşəkkür edirik ki, bizim üçün bu şəraiti yaratdılar, işlərinin çox olmağına baxmayaraq. Və biz bu tədbiri keçirdik, şəhid ailələrinə və qazilərlə gənclərin və məktəblərin görüşünü keçirdik. Heydər Əliyev mərkəzində, hər iki rayonda Heydər Əliyev mərkəzində keçdi və bu təşkilata görə bizim Carçı jurnalının baş redaktoru, həm də cəmiyyətimizin mətbuat xidmətinin rəhbəri Gülnarə xanım Əmirquliyevaya təşəkkür etmək istəyirəm. Özü də hərbiçi ailəsidir, yoldaşı da, oğlu da hərbiçidir. Nə gözəl. Və bizimlə birlikdə iştirak edən şəhid ailəmiz vardı, Yeganə xanım Ələkbərova, o da bizimlə orada iştirak etdi. Və onu deyim ki, Şabran rayonunda bir şəhid atasının çıxışı bizi çox təsirləndirdi. Bu Sədulla müəllimə buradan təşəkkürümü bildirirəm və bizim ona verdiyimiz sözü yerinə yetirəcəyik. Biz xanımlarımızla bütün şəhidləri orada ziyarət edəcəyik şəhidlər xiyabanında və onların ünvanına ehsanlar verəcəyik. Bizim xanımlarımızın özlərinin əli ilə bişirdiyi yeməklərdən ehsan verəcəyik. Sədulla müəllim ifadə etdi ki, onun atası da 37-ci ildə repressiya qurbanı olmuşdu və itkin düşmüşdü. Atasının da adını oğluna vermişdi və oğlu da həmçinin Qarabağda itkin düşüb və məzarı tapılmadığına görə biz çox mütəəssir olduq. Sədulla müəllimə buradan ünvanlanıb deyirəm ki, bütün xalqımız sizin arxanızdadır, sizə dəstəkdir və siz fəxr edin ki, sizin belə bir oğul tərbiyə etmişsiniz. Və Siyəzən rayonunda da biz şəhidlərlə və qazilərlə görüşdük. Orada da çox bizim hərbi komissarlıqla çox gözəl söhbətimiz oldu ki, gənclər özləri bu dəqiqə könüllü gəlirlər, vətəni qorumaq üçün özləri müraciət edirlər. Hətta bəzilərində müəyyən qüsurlar olduğundan onları azad etmək istəyəndə də gənclər razılaşmırlar və özləri könüllü Qarabağda döyüşlərə getməyə hazırdılar. Mən bütün gənclərimizə buradan sülh zamanında öz bilikləri ilə, elmləri ilə, bacarıqları ilə vətənə qulluq etməyi arzulayıram. Amin inşallah və hörmətli tamaşaçılarımız hal-hazırda sponsorlardan danışmaq istəyirəm sizə. Mən istəyirəm elə bizim sponsorumuz olan bizim ev mebel şəhərindən bəhs edim sizlərə. Hörmətli tamaşaçılarımız bilirsiniz ki, bu sabah verilişini bizim ev mebel şəhəri sponsorluq edir. Siz də yaxınlaşında həmin böyük ünvana və istədiyiniz mebeli seçin. Nəzərinizə çatdırım ki, sizlər üçün avtomobili
olan bizim tamaşaçılarımız üçün de avtodayanacaq da var. Odur ki, avtomobillerinizi saxlayıb, 1 saat, 2 saat lazımdır ki, o büyük məkanı gəzib və istədiyiniz mebeli seçəsiniz. Və nəzərinizə çatırım ki, avantgard klasik üslubda mebellərdə, məsələ bizim evdədir. Ofis mebellərini də buradan əldə edə bilərsiniz, hörmətli tamaşaçılarımız. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, bizim evdə, Riyadda. Ünvanı nəzərinizə çatdırım, Xırdalan şəhəri Bakı-Sumqayıt şosesi 7-ci kilometrdə yerləşir bu böyük məkan. Əlaqə nömrələrini qeyd ediniz və özünüzdə 012-408-7108, 012-408-7188 və 050-358-3575-dir. Təşəkkürümüzü bildiririk buradan bizim evə. Növbəti bizim baş sponsorumuz olan Sərbi Mebil Parkına yaxınlaşıb və sizə məlumat vermək istəyirəm. Hörmətli tamaşaçılarımız, Sərbi Mebil Parkı bilirsiniz ki, Sumqayıt şəhərində 6-cı mikroyonda yerləşir. Burada da yataq, qonaq, yumuşaq dəstlərini əldə edə bilərsiniz. Xüsusilə də yeni ailə quran cütlüklərə hal-hazırda kampaniya keçirilir. Sərbi Mebil Parkının müdirəti tərəfdən, yəni Məhərəm bəy sizə böyük bir televizor hədiyə edəcək. Ötən verilişdə də bizə kiçik hədiyələr göndərmişdi. Təşəkkürümüzü bildiririk. Çox bəyəndik qonaqlarımızla bərabər. Və hörmətli tamaşaçılarımız, Sərbi Mebil Parkında kredit şərtləri də çox asandır. Yalnız şəxsiyyət vəsiqənizi götürüb yaxınlaşacaqsınız Sərbi Mebil Parkına. İstədiyiniz mebeli seçəcəksiniz. Arayışsız, zaminsiz, heç bir banka getmədən elə yerindəcə kredit işi həll olunacaq. Çatdırılma, quraşdırılma da pulsuzdur. Ünvan Sumqayıt şəhəri 6-cı mikrayon Bankov Bakunun yaxınlığında yerləşir Sərbi Mebil Parkı. Əlaqə nömrələri 050-055-662-8010, 070-662-8010 və 018-656-2303-dür. Dəyərli tamaşaçılarımız və buradan təşəkkürümüzü bildirir hər iki sponsorumuza. Reklamları izləyəcəyik. Reklamlardan sonra isə Təyyar Bayram Dan xatırlayarsan məni ifasıyla davam edəcəyi bizi izləyin. Yeni ailə quranlar və evinin interiorini dəyişmək istəyənlər yolunu Sərbi Mebil Parkından salsın. Türkiyə və yerli istehsalı olan müasir, klasik və avantgard mebel dəstləri evlərinizə rəng qatacaq. Yataq, qonaq dəstləri, yumuşaq mebelləri siz tək şəxsiyyət vəsiqəsi ilə rahat və sərfəli kredit şərtləri ilə əldə edəcəksiniz. Siz də evlərinizin sünkar və rahat mebellərlə bəzəmək istəyirsinizsə, zövqünüzün rahat ünvanı Sərbi Mebil Parkına iş tutun. Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən bizim ev mebel şəhəri Qafqazda ən böyük mebel kompleksidir. Ünvan Bakı Sumqayıt şosesi Riyad Ticaret Mərkəzi. Hər kəs gülümsəmək və sağlam həyat istəyir. Gülümsəmə AGES-dən başlayır. Gülümsəməniz üçün biz buradayıq. AGES, ağız sağlığınızı mələk kimi qoruyuruq. Hər zaman gülümsəmək sizin də haqqınızdır. Sağlam dişlər, sağlam həyat deməkdir. Uşaqlar sevgisiz, dişlər baxımsız olmalı. Övladınıza dişlərə qulluğu öyrən. Sağlam dişlər ömür boyu onların səhhətini qorusun. Uşaqlar bizi sevir, valideynlər bizə güvənir. Keyfiyyətli və konfortlu xidmətə siz də inan. Gülümsəmək həyat dəyişir. Biz də hər gün həyatlar dəyişirik. Dişlər bədənimizin əskərləridir. AGES, elmin və incəsənətin birləşdiyi ünvandır. AGES, bir ömür gülümsəmənizi əldə edəcəyiniz ünvan. Əziz tamaşaçılar, gün ərzində çox işləyərək stres altında qalmağınız nəticəsində ortaya çıxan bel, boyun, kürək ağrıları ilə həyatınızı çətinləşdirən, marketə getməyinizə, idmanla,
ibadətlə məşğul olmağınıza, pilləkənləri qalxmağınıza, başınızı sağa-sola çevirməyinizə mane olan ağrılardan qurtulacaqsınız. İnanın, bir-iki dəfə masaj eləyəndən sonra bütün ağrım, acım gedib. Artıq pilləkənləri qalxıram, düşürəm, bütün hərəkətlər mənim üçün ən adiləşib. Çünki ağrı, acım gedib. İlk istifadədən fərqi hiss edəcək və rahatlıq taparaq xoşbəxt olacaqsınız. Bioxir Faktur krem bu ağrılarınıza son qoyaraq sizə həyat rahatlığı bəxş edəcəkdir. İstifadəyə başladığınız ilk gündən etibarən niyə əvvəllər belə krem olmadı deyəcəksiniz. Dərhal əlaqə saxlayın, gətirək. Sadəcə 33 manata sahib olun və ağrılarınızdan azad olun. Kristal Abşeron'dan yeni il sürprizi. Sumqayıt Bulvarın yaxınlığında 6-cı mikrorayon layihəsində yaşayışa hazır 53,5 kvadratlıq 2 otaqlı mənzil 53 min manata. Mənzillər tam təmirli təhvil verilir. Son tarix 30 yanvar. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Hatırlayarsan, hatırlayarsan, hatırlayarsan.
müəllim. Bağırzadənin bəstəsi, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, qəni qəni. Təşəkkürümüzü bildirdik və artıq rejissorumuzdur ki, vaxtımız bitdi. İnanın, 2 saat necə başladı, necə bitdi, heç fərqinə belə varmadıq. Və mən istəyərdim ki, elə sizin tələbələrinizi də dəvət edim sonda. Bizimlə bərabər olsunlar, buyursunlar, Məhəbbət Mirəli, zəhmət olmasa buyurun studiyamıza. Hər ikiniz, biraz tez eləyin, vaxtımız çox azdır. Buyurun siz də... Əyləşə bilirsinizsə, əyləşin. Və artıq əyləşdilər. Vaxtımız çox azdır. Mən sonda sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm. Sərvi Mebel Parkına baş sponsorluğu üçün təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılarımız, siz də yeni ailə qurursunuzsa, cihaz almaq istəyirsinizsə, yollanın Sərvi Mebel Parkına və eləcə də bizim sponsorumuz olan mənim sevdiyim rəng bizim ev Mebel şəhərinə üst tuta bilərsiniz. Hər iki sponsorumuza təşəkkürlərimizi bildiririk. Hörmətli tamaşaçılarımız, təşəkkürümü bildirirəm sizə ki, çox sağ olun ki, bizi izlədiniz, bizimlə bərabər oldunuz. Bugün vətənpərvər mövzusunda danışdıq. İfalarımız da təbii ki oldu, sujetlərimiz oldu, izlədiniz dəyərli qonaqlarımızla bərabər və Azərbaycanımız günü-gündən çiçəklənir, gözəlləşir. Azərbaycanın güclü ordusu var və hər birimiz Ali Baş Komandamızın ətrafında sıx birləşmişik və hər zamanda mən inanıram ki, tezliklə qələbə əldə edəcəyik və bu gözəl ifalarımız da məsələ orada səslənəcək və mənim arzumdur ki, məhz bu sabah verilişimizdə elə Qarabağımızda olsun canlı olaraq. Sonda təşəkkürümüzü bildirirəm hər birinizə. Maşallah, qonaqlarım çoxdur, ona görə söz verə bilməyəcəm. Çox sağ olun ki, dəyərli vaxtınıza ayırıb, məsələ bizimlə bərabər oldunuz bu sabahda. Sonda isə təyyar müəllimdən gözəl bir ifa olacaq Qarabağ şikəstəsi. Odur ki, hər birimiz bərabər bu studiyada dinləyirik. Siz də ekran qarşısına yaxın əyləşin. Bizim izlədiyiniz üçün təşəkkürümü bildirirəm. Və sonda nəzərinizə çatdırırım ki, bu sabah verilişindən dərhal sonra həmkarım Elnarə xanımın təqdimatında faydası var verilişini izləyə bilərsiniz. Buyurun, təyyar müəllim.